Hər vaxtınız xeyirli olsun, Ülvi Əmlakın səviyyəli izləyiciləri. Sizə Hövsanda kondisioner bağları deyilən ərazidə maşın bazarı ilə üzbəyüz 3 sotda 100 kvadrat sahəsi olan paket kupçalı, səviyyəli, möhtəşəm təmirli bir evimizi təqdim edirəm. Hörmətli izləyicilərimiz, yəni evə indi çəkilişdə axıra qədər baxın görəcəksiniz. Yəni evin təmiri, yəni doğrudan da möhtəşəmdir. Yəni super təmirli bir evdir. Bu bizim evimizin üz görünüşü. Həyətə rahat şəkildə bir neçə maşın daxil ola bilir. Evin belə bir kalife qapısı da var. Üstəlik pultla idarə olunan jalüz qapısı da var. Evin yanına, arxasına keçməyə məsafəsi var. Dediyim kimi 100 kvadrat sahəsi var evin. Paket kupçadır. Daxil olaraq evimizə. Burada belə bir eyvanımız var. Yəni pəncərələr hamısı yəni möhtəşəmdir. Yəni şəbəkə ilə yığılıb, bahalı profillə, hamısı süyütmədir. Daxil olaq evimizə. Hörmətli izləyicilərimiz, daxil olduq evimizə. Yəni bura bizim dəhlizimiz. Bütün evin hamısı, yəni ayaqaltı döşəmə hamısı istipoldu, kollektor sistemi ilə yığılıb. Patolog yəni öz sözün deyir, asma tavan. Yəni doğrudan da evə yəni adam yəni nə deyim, valla söz tapmıram deməyə. Həqiqətən söz tapmıram deməyə. Çünki təmir çox zövqlə təmir olunub. Bura bizim dəhlizimiz. Elektrik sistemi burada yığılıb hamısı. Bütün evin, hörmətli izləyicilərimiz, göstərim sizə, rozetkaları hamısı sensorlandı. Baxın, işıq söndü. Bütün rozetkalar hamısı sensorla yığılıb. Bura bizim mətbəximiz. Bu da həminki qaydada sensorla işıqlar. Mətbəx mebelimiz burada yerləşir. Yadımdan çıxmışkən deyim, bütün evdə nə görürsünüz, bütün əşyalar hamısı qalacaq. Sadəcə ev sahibi şəxsi əşyalarını götürəcək. Baxın, zəhmət olmasa. Yəni firma öz sözün deyil, boş firmasıdır. Elektronik avadanlıqlar, Kaspeçi Beko. Nə görürsünüz, bütün əşyalar hamısı qalacaq. Ev sahibi sadəcə şəxsi əşyaları götürəcək. Bura ümumi sanitar qovşaq, patolog asma tavan, ayaqaltı istipol, duşavoy kabina, moydadıra qədər quraşdırılıb. Baxın, burada güzgü hamısı sensorlandı. Yəni, ümumi sanitar qovşaq demək olar ki, bir otaq boydadır. Bura bizim yataq otağımız. Burada gördüyünüz mebellər, hamısı bahalı mebellərdir, qalacaq hamısı. Bura bizim digər yataq otağımız. Mebellər hamısı, yəni qəşəng, təzə mebellər də hamısı qalacaq. Patolog hamısı led işıqlarla yığılıb. Daxil olaq qonaq otağımıza. Bura bizim qonaq otağımız. Hamısı zövqlə dediyim kimi təmir olunub. Twistent öz qaydasında. Bütün əşyalarla birlikdə. Yəni ev o qədər gözəldir ki, istəyirəm təzədən bir də çəkiliş aparım. Təzədən otaqları bir-bir hamısını yeni çəkeyim. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi maşın bazarı deyilən, maşın bazarına üzbəyüz kondisioner bağları deyilən ərazidə, mərkəzi yola, asfalta çox yaxın məsafədə, 1 dəqiqəlik məsafədə 3 sotda 100 kvadrat sahəsi olan paket kupçalı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir. İstilik sistemi kombidə hamısı bütün ayaqaltı döşəmə istipoldur, kollektor sistemi ilə. Ev 24 saat kamera çəkir. Bütün əşyalarla birlikdə satılır. Son qiymət, hörmətli izləyicilərimiz, evə baxdıqdan sonra. Yəni həqiqətən də evə söz ola bilməz. Kvadratı geniş, yeri gözəl, təmiri super. Əşyalarla nə görürsünüz, bütün əşyalarla birlikdə.